riayət edin və Allaha itaət içində durun. Əgər qorxsanız, piyada gedə-gedə və ya minik üstə əmin olduqda isə Allahı bilmədiyiniz şeyləri sizə nə cür öyrədibsə, o cür zikr edin. Sizlərdən vəfat edib özlərində, sonra arvadlarını qoyub gedən şəxslər həmin qadınlara öz evindən çıxarılmamaqdır. Şərti ilə çıxarılmamaq şərti ilə bir il müddətində baxılmasını vəsiyyət etməlidirlər. Əgər onlar